CBC FM və Mədəniyyət Nazirliyinin birgə layihəsi. Şahin Tayfun və qonaqların maraqlı söhbətləri Mədəniyyət Dalğasında. Həftənin cümə günü saat 11-də bizimlə eyni dalğada olun. Bugün aprelin 19-udur. Mən Şahin Tayfunun təqdimatında CBC FM-də Mədəniyyət Dalğasını dinləyirsiniz. Hər vaxtınız xeyir olsun. Mədəniyyət Dalğası başladı. Yaradıcılığın bütün sahələri getdikcə daha da inkişaf eləyir, təkmilləşir və bu inkişafda gənclərin də xüsusi rolu var. Elə bugünkü qonağımız da gənc animator Mehriban Əliyevadır. Mehriban xanım, xoş gördük sizi, xoş eşidirik sizi. Ölkəmizdə animasiya sahəsi nə dərəcədə inkişaf eləyir son dövrlər? Festivallar, yəni treyning proqramları falan keçirildiyinə görə inkişaf var. Getdikcə daha da inkişaf eləyir. Bəli. Sizdə də bir film var idi ki, hətta bir neçə film var idi ki, biri də müsabiqədə, Belarusiyada keçirilən bir müsabiqədə yer tutdu, Xəyalpərəst filmi. Bəli. İstəyirəm onun barəsində biraz danışasınız. Xəyalpərəst ilk mənim animasiya filmim olub, tələbə filmi. Həmin filmi 14 yaşında çəkməyə başlamışam 2022-ci ilin noyabr ayında. Həmin vaxtlar animasiya öyrənirdim. Sadəcə eyni cür animasiya tapşırıqları eləməkdən yorulmuşdum deyə fikirləşdim ki, film çəkməyə başlasam daha çox şey öyrənərəm. Başladım filmi çəkməyə. Film 6 ayımı aldı. Amma eyni filmi indi çəksəm belə 2 ayımı da almaz. Getdikcə təcrübə də toplayırsınız. Bəli, bəli. Həmin filmi hazırlayanda tək yəni istəyim öyrənmək idi. Yəni heç ağlıma da gəlməzdi ki, həmin film hansısa bir festivalda iştirak eləsin, hələ müsabiqələrdə hansısa mükafatları qazansın. Amma keçən ilin noyabr ayında Belarusiyadakı festivalda uşaq animasiya filmi kateqoriyasında ən yaxşı animasiya rəssamı nominasiyasında qalib oldu həmin film. Film özü kitablar haqqındadır və hekayələr haqqındadır. Filmin baş qəhrəmanı kitabı oxumağa başlayandan sonra həmin kitabdakı dünyaların içinə gedir və orada səyahətə başlayır. Bu mövzu mənim üçün çox maraqlı idi, çünki çox valeydici mövzudur, çünki necə ki, şəklin hansı bir yerində oturub kitabı açıb istədiyim hər yerə gedə bilərəm. Və istədim ki, bunu öz filmimdə göstərim. Film 2D frame by frame animasiya texnikası ilə hazırlanıb. Yəni, oradakı hər kadr əlinə çəkilib. Düz kompüterdə, planşetdə çəkilib, amma yenə də əlinə çəkilib. Və filmdə arxa fonlarda tradisional sulu boyayla və ya fotolarla işlənib. Bəs necə oldu ki, uşaqlıqdan bu sahəyə maraq yarandı sən də, bura yönəldin? Məndə həmişə rəsmə və karikaturaya maraq var idi. Amma pandemiya dövrü istədim biraz da özümü inkişaf elətdirim. Əvvəl dijital rəssamlığa başladım. Oradan da animasiya haqqında öyrəndim. Dedim, niyə də yox. İstədim ki, onu da yoxlayım. Bir şey də soruşum. Bəs, məsələn, qısa film idi də, maksimum dərəcədə qısa idi. Gələcəkdə bunu ölçülərini, dəqiqəsini ya və yaxud da tam metrajda eləmək fikrim varmı? Biraz böyütmək fikrim varmı? Bəli, istəyirəm tam metrajlı filmlə çəkim, animasiya serialı çəkmək fikrim də var. Hal-hazırda üzərində işlədiyim film, məsələn, belə 4-5 dəqiqə arası olacaq. Yəni, böyük bir irəliləyiş deyil, amma yox, niyə kəsində? Bəs normalda animasiyalarda ya cizgi filmlərində tam metraj neçə dəqiqə olur? Tam metrajlı belə 1 saatlıq, 1 saat yarımlıq filmlərdə olur. Amma mən daha çox belə qısa film kateqoriyasında hələ ki işləyirəm. Bəs gələcəkdə sahəni dəyişmək istəyirsən, məsələn, elə əslində qalsa həmin sahədə, amma animasiya yox, məsələn, bədii film çəkəsən, sənədli film çəkəsən, belə bir yönəlmək fikrin var və yaxud da təklif gəlsə, bunu dəyərləndirərsənmi? Bəli. Mən düzü bir yerdə dayanmağa heç sevmirəm. İstəyirəm həmişə fərqli bir şey yoxlayayım. Məsələn, indi qrafik dizayn öyrənməyə başlamışam və çox istəyirəm 3D animasiya filmləri üzərində də işləyim. Sənədli film çəkməyi də çox istəyirəm. İndi əslində üzərində işlədiyim film var. İlk Azərbaycanlı qadın pilot haqqında filmdə, Züleyxa Seyidməmmədova haqqında. Elə bioqrafiya filmidir. Sənədli film deyə bilmərəm, amma yaxındır. Nə vaxt görə biləcəyik bu filmi? Hələ ki, pre-production
mərhələsindədir, bəli. Bəs bu filmdə animasiyadan ibarət olacaq yoxsa tamamilə animasiyadır? Tam animasiya. Bir şey soruşum, artıq elə bir dövrdəyik ki, məsələn, tək uşaqlar yox, böyüklər də cizgi filminə baxır. Hətta bəzən olur ki, mənim qabağıma məsələn bir cizgi filmi çıxanda oturum mən də baxıram. Bəs bu cizgi filminin və ya animasiyanın həm böyüklərə, həm uşaqlara, bütün zövqlərə təsir eləmək üçün hər hansı bir xüsusi bir nəsə olunur, yoxsa ssenari dəmi, yaxud da ki, işləmələrdə mi, yoxsa fərqi yoxdur, elə standart işləndir bunlar? Onu yazanda fikirləşirlər ki, hansı auditoriyaya görə yazırlar və fikirləşirlər ki, baş qəhrəman hansı auditoriyaya daha yaxın olar. Aha. Bəs bunun fərqi var, məsələn də ssenaridə, yaxud da ki, texniki tərəflərində və yaxud da rəssamlıq tərəflərində? Yoxsa yalnız ssenaridə? Məncə yalnız ssenaridə, məncə rəssamlıq tərəfinin çox da bir mahiyyəti yoxdur. Çünki məsələn, dünyada belə bir şey var ki, əslində qalsa, uşaq psixologiyasını işləmək üçün başqa rəylərdən istifadə edirlər. Böyük psixologiyasını işləmək üçün tamam başqa rəylərdən istifadə edirlər. Və yaxud da ki, insan psixologiyasını ümumiyyətlə təhsil eləmək üçün rənglərdən, rəngin müxtəlifliyindən və müəyyən rənglərdən istifadə olunur. Bu animasiyada necədir bəs? Var yoxsa olmur? Mən filmlər görmüşəm ki, böyüklər üçün nəzərdə tutulub, amma çox belə rəssamlıq, yəni texnika baxımından uşaqlara xitab edəcək bir formada çəkilib. Yəni rəssamlıq cəhətinin çox da bir əhəmiyyəti yoxdur məncə orada. Əvvəllər animatorlar ən çox nağıllardan bəhrələnirdilər, ən çox bir neçə faizin belə deyək. İndi necədir, ssenarilər necə seçilir? İndi nağıllara çox da üstünlük vermirlər. Yeni yazılmış ssenarilərə. Yeni yazılmış. Və ssenarilər kim yazır? Ssenaristlər ya da rejissorlar özləri də yazırlar. Bəs bir neçə ildir çəkilən bu animasiya filmlərində, məsələn, əvvəllər ya başqa ölkələrdə çəkilir, ya bizdə də, amma daha əvvəllər çəkilənlər sosial xarakterli olurdu. İndi də bundan istifadə olunur, yoxsa yox? Olunur. Yəni, filmə baxır, yəni sosial xarakterli də var, sadəcə bədii filmlər də var. Hər cürəsi var, bəli, yəni. Onda əsas ssenariyə baxılır burada. Animasiya sahəsi üzrə texnologiyalar da çox inkişaf eləyib, məsələn. Əvvəl bütün animasiyalar əllə çəkilib, o birləşdirilirdisə, indi kompüterlər bizə imkan verir ki, hətta son dövrlər süni intellekt belə bizə imkan verir ki, biz onları daha da təkmilləşdirək və yaxud da ki, daha da işimizi asanlaşdırsın. Bəs bu nə qədər təsir edir? Bu yeni texnologiyalardan nə qədər istifadə olunur bizdə? Düzü çox istifadə olunur. Məsələn, artıq heç kim kağız üzərində əllə çəkmir. Planşetdə yenə əllə çəkilir, amma daha asandır, çünki məsələn, əvvəl çəkdiyin hansısa bir rəsmi yenidən işlədə bilirsən. Məsələn, deyək ki, personajın ancaq gözlərinin animasiyasını eləmək istəyirəm. Onda bütün bədənini yenidən çəkmək məcburiyyətində qalmırsan, sadəcə gözlərini çəkirsən. Həm də indi CGI-nin falan inkişafı ilə 3D animasiya da asanlaşır, məsələn. Əvvəllər, deyək, ümumiyyətlə 3D animasiya özü, yəni tamamilə yeni texnikadır. Aha, bəli, bəli. Və süni intellekt hələ ki o qədər də inkişaf eləmək, təəssüf ki, yəni çox da istifadə edə bilmirik animasiya sahəsində. Aha, bəs bir şey soruşum, sən həm də rəsmdə çəkirsən. Bəli. Sırf çəkdiyin rəsimlər, əsərlər, tablolar var, yoxsa rəsimləri belə ancaq animasiyada istifadə edirsən? Yox, ayrıca çəkdiyim rəsimlər də var. Digital rəssam olaraq, həm də tradisional rəsimlər. Onlara bəzən ehtiyac olunur. Bəs rəssam kimi inkişaf eləmək fikrim var? Bəli, vaxtsa. Bəli. Hal-hazırda onu düzənd işləyirəm. Nə gözəl. Xatırlatmaq istəyirəm ki, qonağımız rejissor, animator, rəssam Mehriban Əliyevadır. Mehriban xanım, deməli mən bir sual verim. Mən bütün qonaqlarıma sonda bu sualı verirəm. Bir film, bir musiqi və bir kitab. Mənim sevdiyim. Hə, nəyə görə bu filmə baxmalısan, məsləhət görə biləcəyin, dinləyicilərə deyəcəyin, ötürəcəyin. Nəyə görə bu musiqini dinləməlisən, nəyə görə bu kitabı oxumalısan? Film olaraq Azərbaycan filmi olan həm ziyarət, həm ticarət məsləhət görürəm. Musiqi olaraq Nefex adlı qrupu tövsiyə edirəm, motivasiyalı rap olaraq. Və kitab olaraqsa Dale Carnegie-nin kitablarını tövsiyə edirəm. Təşəkkür edirik. Qonağımız rejissor, animator, rəssam Mehriban Əliyeva idi. Biz də gələn həftənin cümə günü yenə görüşünüzə gələcəyik. Sağ olun, sağlıqla qalın. Hələlik. C.
TFM və Mədəniyyət Nazirliyinin birgə layihəsi. Şahin Tayfun və qonaqların maraqlı söhbətləri Mədəniyyət Dalğasında. Həftənin cümə günü saat 11-də bizimlə eyni dalğada olun.